Salam əzizlər, əziz dostlar. Həmişə belə maraqlı videolar sizə çəkib göstərdiyim kimi, yenə də bir maraqlı video göstərirəm sizə. Hansı ki, ötən videomuzdan bu avtomobilin babilini dəyişmişdik. Bu avtomobildə hələ bir problem qalıb, onu da biz həll eləyəcəyik. Onu da ötən bundan sonraki videolarımızda olacaq və avtomobil 2007-ci ilin 07-sidir. Cəmi gördüyünüz kimi 30.000 probeqi var. Yəni zavodskoy maşındır. Avtomobilin sahibi qoca kişi olubdur. Bunun bir Dağıstanlı, Dağıstandan olan Azərbaycan türk dilli Dağıstanlıdır. Çünki türk dilində danışırdı. O gördüyünüz kimi hər yerdə necə təmizdir. Zavoddan sanki indi gəlib. Diqqətlə fikir verin. Necə tərtəmizdir hər şeyi. Bu avtomobilin heç bir udarı, gördüyünüz kimi hər bir yeri zavodskoydur. Udarı, kraskalan yeri, rəhlənən yeri olmayıbdır. Hər bir yeri sağ salamat. Zavoddan necə gəlib, qulluq olunub. Gördüyünüz kimi burada sarı olan yer antikor deyirlər. Yağlayıb varkən xarab olmasın. Sadəcə olaraq bir-iki yerində qoca kişi olduğuna görə qarajda çıxardanda bir-iki yerini orasını burasını cızıb, əzib. Onlar elə-belə şeydir. Yəni ki, bu avtomobilə rəng dəyməyib. Hətta belə pas belə deyək ki, yoxdur. Qarajda yatmış avtomobildir. Gördüyünüz kimi hər şeyi öz yerində, hər şeyi zavası qoy. Deməli, burada mən bunu nəsək göstərdəm sizə. Azərbaycanda belə avtomobillər, bəlkə də mən deyirəm ki, bu avtomobilin qiyməti Azərbaycanda olan arası da bir 5.000 manat. 2007-nin olmağına baxmayaraq, avtomobil yəni köhnə kozaylandır, yəni möhkəm kozalardandır, yəni bu Taliyatininkidir, vazdır. Avtomobilin sahibi yalnız buna 4 dənə təkər alıb, qış təkərləri və səlam. Bir də bu hissəsində biraz batığı var. Bu qoca kişi olduğuna görə orasını burasını biraz qarajdan çıxaranda vurub. Amma maşın qarajda yatmış avtomobildir. Yəni ki, bu avtomobil qarajda yatmış avtomobildir. Rəngi də xoşa gələn rəngi yoxdur. O problem deyil. Sadəcə olaraq buna biraz vid vermək lazımdır. Əgər kimsə alıb eləsi olsa, məsəl üçün, Azərbaycanda belə bir şey olsa, o da yoxdur. Bu videonu çəkməkdə məqsədim odur ki, həmişə hansı Nivanı çəkmişdim o qiymətə avtomobil. Ondan sonra bir dənə də avtomobil çəkmişdim 350 manata nolon. Və bu avtomobilin də alıblar deməli 30.000 rubla. 30.000 rublunda bizim pulla 700 manat arası, deyəsən, arası 700-800 manat pul edir. 700 manada zavodskoy, udar dəyməmiş, kraska dəyməmiş belə bir avtomobil. Necədir? Bizdə olsa bu necə olar? Pəh, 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 pəh. İndi 07 sürənlərin rəyə gelirin. Nə olardı Azərbaycanda bunu alardım, bir qəşək bunu yığardım. Ona qəşək bir vid verərdim, orasını burasını cəldərdim. Nədim? Cavan fason bir bunu yığardım, cəldərdim. Heyf, bizdə yoxdur da bunlar, heyf. Nə də ki, bizə bıraxmırlar. Bilirsiniz, belə avtomobillər o qədər var, o qədər qarajlarda yaz. 011 var, bu yaxından bir 011 görmüşdüm. Onda onu da qismət olsa çək göstərəcəm sizə. Onun bir dənə belə cızığı yoxdur. Avtomobilin sahibi demək ki, xəstədir də, antikvar avtomobil saxlayır. Yəni, onu alıb deddir, sürmür. Cəmi cümü 17.000 probeqi var idi. Avtomobilin hər yeri, bax, üzünün kraskasının hər yeri var, ha. Deyirəm ki, avtomobil yağış görmür ümumiyyətcə. Hər yeri onun belə sap-sarıdır. Üstünü kraskalib şey edirlər, belə nə, antikor vururlar üstünə, nə vururlar onun çürməsinə. Belə bir formada rəng idi, bax olə. Hər yeni belə rəngdir. Bunu prosto yağda yuduqsa gedir. O formada yığır. Mən yadıma gəlir, daim o vaxtı 03-ü gətirəndə 70 neçəncinin 03-ü idi. Onu gətirdik Birinci Zəvə Şəmkir rayonu Düyəri kəndinə. Birinci Zəvə o avtomobil rəhmətli babam gətirəndə. Deməli, daim gətirdi onu, üstü yağ idi hər yeri, belə
Elə o deyir ki, yağın maşın, yağın içində maşın, yağın içində. Yağın içində maşın deməli bütün avtomobilin hər yeri yağ idi. Üstünə də kağız yapışdırmışdılar belə o yağlı kağızlardan. Yağın zadı yudvar elədilər şey kerosindən sonra göy yaşıl rəngdə, tünd yaşıl rəngdə 03 idi. Və sonra onu nəm sürdülər elədi, nəysə. Mövzumuz əsas, bizim mövzumuz əsas budur ki, bu avtomobilin qiyməti budur. Belə avtomobillər düşdüksə çək göstərəcəm ki, ürəyiniz ağırmasın, baxın, bu formada belə bir avtomobildir. Qısa da olsa bu videonu da belə yekunlaşdıran bizim əsas mövzularımız avtomobilin təmir haqqındadır. Sadəcə olaraq olanda, yəni deyirəm ki, görəsiniz, biləsiniz ki, belə avtomobillər də başqa ölkələrdə var. Hətta biz planlaşdırmışıq ki, yay vaxtları, istirahət vaxtı biz gedək Almaniyaya, gedək hansı ki, xarici dövlətlərə, oradakı olan aksionlara gedək, orada olan avtomobillərə baxaq ki, orada nələr var, orada avtomobilləri necə sürürlər, nəyə görə atırlar zibilliyə, qalır orada qarın yağışın altında, sürmürlər. Hansı ki, Azərbaycanda olsun, alıb kimsə sürər. Belə bir planımız da var. Burada videonu yekunlaşdırıram. Videomuz bu qədər. Videolarımızı like eləyin, sosial şəbəkələrdə paylaşın, WhatsApp-da bu videonun linkini dostunuza, yoldaşınıza göndərin ki, onlar da baxsınlar, bizim təmir videolarımızdan yararlansınlar. Sağ olun, özünüzə yaxşı baxın, hələlik gələn videolarımıza qədər.